adam da bizim mırt olar. Bakın. Gəldinə xilafən yürüşlü quvvətidə bu gədələri düzdüm səfə, özüm başladım Noha xanlığa. Yana yana oxuyam, ya Ali oldun şəhid sən bu gecə, ya Ali oldun şəhid, budur oxuyam, şiir oxuyam, gördüm bir dana gədəni, boynuna ip bağlayıblar, ilk kimin gətirirlər Mətidə. Döndüm dedim bu gədə kimdir? Dedilər noxoşdur. Dedim bu ya nəyə gətirmisiniz? Apan döhdüyə. Dedilər hada gözləri koydu. Gətirmişik gözləri atılsın. Dedim gədə iştibah gətirmisiniz. Buna payadasız göz döhdüyünə. Burada döhdüyü yoxdur ki. Bunu gətirən xanım dedi ki, bəsin nədir imamı söndürkəyin? 2 dənə köy göz atan mısın? Bu Dundanın sözü məni tutdu. Dundanın sözü. Dedim gədə düz deyil da. 17 ildir sinəm uymaqdan götümüz atılıbdır. 2 dənə göz atanmıyor. Gədəni paydıla bağladılar, mənbəyin qıtını. Gəldim uşaqlara dedim qədəm, 17'li də yalandan sinəm uysan, indi mən ölüm, ürəkdən sinəm uyum. Bu gədənin gözləri atılsın, çıxaq sihtiyaq gedər. Abıyı xətəydən. Yalvan yaxayım, mən ölüm ürəkdən uyum, mən ölüm ürəkdən uyum. 5-10 dəqiqə uyandan hoya, uşaqların birine dedim ki, Gədə getgöy o gədənin gözləri atılmayıbdır. Birdən atıla bir izafa bu ya. Gədə getdi, gəldi, dedi diyor, deyi atılmıyor. Uşaqlara yalvardım, mən ölüm 5 dəqiqə ürəkdən buyur. O sihtiyanın gözləri atıldı. Tıxaq gedə. 5 dəqiqədə bulay buydular. Bir Dubai'ye öldüm gittim bu gədənin yanına. Dedim oğul, mən yayınsı bu heyətəm. Gözlərin atıldı ya yok. Dedi yok, atılmayıp kulağımı getirip bir söz deyip. Dedim ne deyirsən? Dedi bu ya gələndə bu gözüm astana göyərdi. İndi da tutulubdu.